Bugün Horadiz'de Horadiz Zengilan Ağbənd dəmir yolunun təməl daşı qoyuldu. Bu dəmir yolunun çox böyük əhmiyyəti var, strateji əhmiyyəti var. İlk növbədə ona görə ki, bu dəmir yolu azad edilmiş torpaqlara, deməli, həm vətəndaşların gəlməsi üçün, yüklərin daşınması üçün böyük əhmiyyətə malik olacaq. Digər tərəfdən bu dəmir yolu Naxçıvana gedəcək. Və noyabrın 10-da imzalanmış birgə bəyanatda Naxçıvan dəhlizinin yaradılması ilə bağlı xüsusi müddə var. Və artıq bu işlərə start verildi. Və bizim təşəbbüsümüzlə həyata keçirilən bu layihə əminəm ki, icra ediləcək. Və uzun fasilədən sonra Azərbaycan və onun ayrılmaz hissəsi olan Naxçıvan Muxtar Respublikası dəmir yolu ilə bir-birinə bağlanacaq və beləliklə bizim həm strateji, həm iqtisadi, həm siyasi məqsədlərimiz həyata keçiriləcəkdir.